Selam Ali. Salam. Sağlam dedim. Tamam. Sağ Sen bakalım. Salam. Vermelim. Salam. Aslanova Aydan. Burada. Murat Abbaslı. CHP'de. CHP bölgesinde yaşıyor Murat Abbaslı. Terter'de. Ferhat. Mehmetov. Tahir. Burada. Eyman. Burada. Kenan Serkarov. Burada. Ferit. Murat. Burada. Bilge. Fatime. Burada. Arif. Burada. Ferhat. Reis. Burada. Seyhun. Yer. Ramil. Valide. Burada. Emil Bağırıl. Şüzayet. Şamil. Şamil burada. Sever. Burada. Kamal. Sevinç. Burada. Kamasın. Erzal'da Sevinç burada. Buradayım. Ramazan. Şahmin. Burada. Eran. Sat. Yoxlama müddətinə dərsə qoşulan olsa bildirsin qaybını deyim. Burada qoşulmuşam müəllim. Zəhmət olmasa adınızı deyin.
Ferhat. Ferhat. Mehmet o Ferhat. Başka koşan oldu. Mehmet abi yok Seyit Ali. Ben Ofelia Mustafa Zade. Onlardan kim idi? Mehmet of Seyit Ali. Seyit Ali Ferhat. Mehmet of. Benim Seyit Ali Ferhat koşuldu. Mermen'e kayıp yazmadınız ki. Adınız ne Zeynep Tomsa? Ofelia Mustafa Zade. Fer. Yine koşan olsa yetişatta bildirsin ki kayıp olmasın. Yaxşı başlayalım mühazirəmizə eğer heç kimin sualı yoksa. Bugünkü mühazirəmiz... Aleyküm. Tamam. Adınız neyiz Zeynep Tomsa? Lütfü Ali Böyük Cemal. Başlıyor artık mühazirəmizə. Bugünkü mühazirəmiz də müəyyən qədər giriş xarakteri daşıyır. Yəni konkret mövzular üzrə danışmağa başlamışdan əvvəl. Təbii ki, biz bilməliyik ki, nəyə görə siyasətin fəlsəfəsini düzü keçən dərsimizin sonunda məhz siyasət fəlsəfəsinin bir elm kimi mahiyyəti haqqında qısa formada bəhs etdik. Lakin bu dəfə daha konkret şəkildə siyasətin öyrənilməsində siyasət fəlsəfəsinin rolundan bəhs edəcək. Yəni, siyasəti öyrənmək üçün bizə siyasət fəlsəfəsi necə köməklik göstərir və mühazirənin adı belə adlanır. Siyasətin öyrənilməsində siyasət fəlsəfəsinin rolu. Və mühazirədə üç əsas nüansa diqqət edəcəyik. Üç başlıqdan ibarətdir, yəni mühazirəmiz. Birinci başlıq adlanır siyasət fəlsəfəsi və ideyalar. İkinci mövzumuzun ikinci hissəsi adlanır siyasət fəlsəfəsi və politologiya. Və nəhayət üçüncü hissədə fəlsəfi siyasi diskursun təbiəti və mahiyyəti haqqında bəhs edəcəyik. Deməli, bugünkü mövzumuzun öyrənilməsi nəticəsində belə deyək. Bugünkü mövzunun öyrənilməsi nəticəsində artıq belə deyək, siyasət fəlsəfəsinin mənbələrinə və əsas ideyalarına necə yanaşmalı olmamızı həqiqət, rasionallıq və effektivlik arasında belə deyək, fərqləri, əlaqəni və bunun nə olması. Digər siyasi elmlərdən nə ilə fərqləndiyini və nəhayət siyasi diskursa aid olan ideyalar kompleksinin mahiyyətini başa düşə biləcəksiniz. Və dərsimizin ilk hissəsi siyasət fəlsəfəsi və ideyalar adlanır. Ümumiyyətlə, siyasət fəlsəfəsi və siyasi ideologiyalar dağımlı olaraq bir-birindən əlaqəlidirlər, yəni bir-birilər arasında bir sıxılmaz bağ var. Həm siyasət bir praktika kimi və eyni zamanda ideyaların özləri də cəmiyyətin siyasi reallığın ayrılmaz tərkib hissələridir. Siyasət bir praktika kimi, yəni praktik bir nəsnə kimi davamlı olaraq cəmiyyət üçün müəyyən problemlərin həllinə ideyalar təklif edir və bu ideyalar vasitəsilə strategiyalar və taktikalar seçilir. Yəni müəyyən fəaliyyəti göstərmək üçün biz tutaq ki, cəmiyyətin rifahını yaxşılaşdırmaq istəyirik. Bunun üçün hansı siyasi həllər bizə lazımdır? Bunu məhz siyasət vasitəsilə həyata keçiririk. İdealar isə insanlıq tərəfindən və yaxud da ki, insanlar tərəfindən reallığın mənalandırılmasıdır. Yəni, biz müxtəlif idealar vasitəsilə hər şeyin həm necə olmasını eyni zamanda təfsir edə bilərik, təsvir edə bilərik və eyni zamanda da idealar vasitəsilə cəmiyyəti hansı formada dəyişdirmək istədiyimizi ifadə edə bilərik. Və burada əsas məsələ, belə deyək, sülhün əldə olunması, müxtəlif məqsədlərə riayət əməl edilməsi, müxtəlif
amillərin həyata keçirilməsi və s. vasitəsilə siyasət tərəfindən ideyaların istifadəsidir. Yəni, siyasət ideyaları istifadə etməklə öz məqsədlərini həyata keçirir. Və buna görə də biz deyə bilərik ki, həm ideyalar abstrakt xarakter daşısalar, siyasət onları reallaşdırmağa kömək edir. Və deyə bilərik ki, fəlsəfədə belə bir anlayış var ki, mövcudluğun xüsusiyyətlərinin dərk edilməsi. Yəni, biz mövcud olan dünyanı dərk edə bildiyimizi əgər düşünürüksə, yəni bunu fəlsəfəni qnosiologiya bölməsi öyrənir, keçən dəfə danışmışdıq əgər hatırlayırsa və qnosiologiya bölməsi öyrənir ki, insan dünyanı necə dərk edir və dünyada mövcud olan əşyaların, dünyanın özünün, yəni fəlsəfədə buna şey sözündən istifadə olunur, yəni dünyada nə qədər mövcudluq varsa, hər şeyi ifadə etmək üçün bir universal sözdür. Yəni, mövcud olan hər şeyi başa düşürüksə, düşə biliriksə, onların xüsusiyyətlərini anlayırıqsa, biz başa düşməliyik ki, mövcud olan heç də hər şeyin təbiəti, hər şeyin xüsusiyyətləri insan tərəfindən yaradılmayıbdır. Və insan tərəfindən yaradılmayıb deyəndə nə nəzərdə tutulur? Yəni, təbiətin qanunlarını insan yaratmayıb, bu təbiətin keçdiyi təkamül prosesi nəticəsində, fəsillərin əvəzlənməsi, təkamül qanunudur və s. bunlar, yəni insanın yaratdığı dəyərlər deyil. Və bu dəyərlər, demək, təbii dəyərlər adına. Lakin maddi dəyərlər, yəni cəmiyyətin maddi dəyərlərini, cəmiyyətdəki nemətləri, cəmiyyətdə insanların bir-birlərinə münasibətlərini, cəmiyyətdə insanların davranış normalarını və s. bütün bunları insanlar formalaşdırıb, insanlar yaradıb və bunların yaranması əlbəttə ki, ideyalar sayəsində həyata keçirilib. Yəni, yalnız müxtəlif ideyaları, yəni ideyalar müstəvisində düşünməkdə insan böyük kəşf və ixtiraları həyata keçirə bilir və siyasət müstəvisində də belədir. Yəni, necə ki, biz həyatda müxtəlif ideyalar vasitəsilə elmi kəşflər, elmi yeniliklər edərək, elmi yeniliklər edərək öz ətrafımızı, dünyanı dəyişdiririk, inkişaf etdiririk və bunun nəticəsində həm fərdi inkişafımız yeni zəminlər açılır və eyni zamanda da demək, bizim daha yaxşı yaşayışımız yöndə müəyyən addımlar atılır və bunda nəticəsində əlbəttə ki, həyat şəraitimiz yaxşılaşır. Yəni, ideyalar bizim həyat şəraitimizi elm müstəvisində yaxşılaşdırmağa xidmət edir və qeyd edə bilərik ki, fəlsəfədə də bənzər şəkildə, Emil qayıb yazılmayıb, dərsdə iştirak edirsə. Və demək deyə bilərik ki, siyasətdə də bu cür həyata keçirilir. Yəni, hər hansı bir şəxslər, cəmiyyətin, belə deyək, altruizm terminini eşitmişsiniz. Altruizm bilirsiniz nə deməkdir? Xüsusən, qulaqsızdım. Necə? Dərsdən qulaqsızdım, eşitirəm. Altruizm nədir, kim deyər? Altruizm insanın başqa insanların maraqlarını nəzərə alması, onların vəziyyətini yaxşılaşdırılması üçün apardığı bir fəaliyyətdir. Və siyasətin aparılmasının bir neçə məqsədi ola bilər. Birincisi, siyasətlə məşğul olmaqla insan yəni nüfuz qazanmaq, maddi gəlir əldə eləmək istəyə bilər. İkinci tərəfdən isə insan siyasətlə ona görə məşğul olmaq istəyər ki, daha çox sayda insanın vəziyyətini yaxşılaşdırılmasına nail ola bilsin. Və ikinci halda, yəni əgər insan həqiqətən də başqa şəxslərin vəziyyətini yaxşılaşdırmaq üçün siyasətlə məşğul olursa, bu halda kütlələrin rəğbətini qazanmaq üçün onların qarşısında müxtəlif ideyalar, yəni birinci halda da ideyalar təklif eləməlidir ki, kütlələr bu ideyaları dinləsinlər və əgər bu ideyalar onlara uyğunsa, bu ideyalar onların yaşayışının yaxşılaşdırılmasına gətirib çıxarsa, əlbəttə ki, kütlələr həmin ideyaları irəli sürən insanların arxasınıza gedəcəklər, çünki bu onların mənafeyinə uyğundur, bu onların rifah halını yaxşılaşdırmağa gətirib çıxara bilər. Yəni, necə ki, elmi yeniliklər bizim həyatımızı yaxşılaşdırır, elmi yeniliklər ideyaların reallaşmasıdır. Və siyasətdə isə ideyaların reallaşması nəticəsində insanların həyatı bilavasitə maddi münasibətlər müstəvisində dəyişdirilməsi mümkündür. Və demək, biz qeyd edə bilərik ki, dəyərlər təbii dəyərlər olur, maddi dəyərlər olur və konkret insan fəaliyyəti, insan praktikası nəticəsində bu cür dəyərlərin, yəni insani dəyərlərin, cəmiyyətin dəyərlərinin reallaşdırılması yönündə aparılan
ədalət siyasətin əsasını təşkil edir və yalnız bu məntiqə uyğun olaraq insan bilikləri ideyalar vasitəsilə demək cəmiyyətdə dəyişikliklərə gətirib çıxara bilərlər. Qeyd edə bilərik ki, ideyalar biliyin həqiqət vasitəsilə mümkün olan ola biləcək ən yaxşı halla mümkün olan arasındakı əlaqəni təmin edən sintezdir, bir bağdır. Yəni ideya vasitəsilə insan göstərməyə çalışır ki, hər şey ideal vəziyyətdə ən yaxşı halda necə ola bilər və indi necədir. Və izah eləməyə çalışır ki, yəni məsələn indi belə olmasının səbəbi nədir və bunu aradan qaldırıb necə arzu olunan hala gətirəcəyik. Məsələn, liberalizm ideyası və yaxud da ki, anarxizm ideyası, kommunizm ideyası və s. Bu və digər belə deyək, nəzəri təqdimatlar, nəzəri yəni sosial reallığın bu cür qiymətləndirmələri ilk növbədə cəmiyyətin inkişaf etdirilməsinin, yəni liberal hər hansı bir siyasətçi və yaxud da ki, anarxist siyasətçi, kommunist siyasətçi çıxış eləyəndə ilk növbədə demək gələcəklə bağlı danışır və gələcəkdə hansı məqsədləri həyata keçirəcəyini, yəni hər bir siyasətçinin təbii ki, bir proqramı olur və bu proqram müəyyən ideyalardan ibarət olur və bu ideyaları səsləndirmək vasitəsilə bildirir ki, bu məqsədlərə nail olacaq. Yəni bu ideyalar həyata keçsə biz belə bir cəmiyyət yaradacaq. Və bu müəyyən qədər kvant mexanikasını hətta xatırladır. Yəni şualanma nəzəriyyəsi var kvant mexanikasındakı. Yəni bir qədər ideyaların reallığa doğru çevrilməsi ona bənzəyir və prinsip etibarilə siyasi elmlərdə, iqtisadi elmlərdə, texniki ideyalarda yəni bu mexanizm əslində tamamilə bu cür özünü göstərir. Yəni tək siyasət elmlərinə aid deyil. Ümumiyyətlə insan belə deyək, dünyanı ideyalar vasitəsilə dərk edir. Yəni bizim əxlaq haqqında təsəvvürlərimiz, din haqqında təsəvvürlərimiz, fəlsəfə haqqında təsəvvürlərimiz, futbol haqqında təsəvvürlərimiz, nə bilim, dəb haqqında təsəvvürlərimiz, vətənpərvərlik haqqında təsəvvürlərimiz, bunlar hamısı ideyalardır. Və insan dünyanı ümumiyyətlə ideyalar vasitəsilə dərk edir və məsələn, uşaq vaxtından etibarən insanın, yəni uşağın ətrafında olan əşyalar artıq ideya kimi dərk edilməyə başlayır. Yəni uşaq üçün stul real bir əşyadır və onun təyinatı tutaq ki, ya onunla oyun oynamaqdır, ya da ki, üstündə əyləşməkdir. Yəni, tutaq ki, bir yaş yarımlıq uşaq həmin o stulu oyuncaq kimi başa düşür, 3 yaş yarımlıq, 4 yaşlı uşaq isə artıq stulu onun üzərində əyləşmək üçün olan bir əşya kimi, yəni ideya vasitəsilə anılır. Və həqiqət haqqında ideyaların sintezi formasında ifadə olunan, belə deyək, tam şəkildə ifadə olunan dünya məhz insan beynində bu formada əksini tapır. Yəni, insan beynində bizim üçün hər şey ideyalardan ibarət. Əlimizdəki telefon, kompüter qarşımızdakı, otağımızdakı əşyalar hər birimiz üçün olduğu kimi yox. Bizim, onların bizim üçün daşıdığı əhəmiyyət qədər dəyərlidir. Yəni, bu telefonu görəndə və yaxud müəyyən bir əşyanı görəndə biz ilk növbədə beynimizdə həmin o əşyanın təsviri yox, o təsvirlə əlaqəli olan bir ideya qaynaqlanır, bir fikir qaynaqlanır. Və bu baxımdan deyə bilərik ki, predmetlər və proseslər ideyaların yalnız müəyyən bir aspektidir və eyni zamanda deyə bilərik ki, bu fikir, yəni beynimizdəki ideyalar, hər hansı əşyalar haqqında ideyalar, hər hansı proseslər haqqında ideyalar ya təsadüfdən, ya da zərurətdən qaynaqlana bilər. Məsələn, evdəki hər hansı bir əşya haqqında bizim təsəvvürümüz ya onun bizim üçün lazımlığı ilə bağlı olaraq müəyyən bir məna daşıya bilər. Və yaxud da ki, evdə heç vaxt istifadə etmədiyimiz bir əşya ola bilər ki, təsadüfən ayağımız ona nə vaxtsa dəyər ilişər və yaxud da ki, hansısa bir formada tutaq ki, üstümüzə düşər və s. Və biz həmin əşya normalda istifadə etmədiyimizə görə təsadüf nəticəsində o əşya bizlə toqquşduğu üçün və yaxud da biz əşya ilə toqquşduğumuz üçün o əşya bizim üçün yalnız həmin o yıxılma anından, həmin o bizə zərər verdiyi anla əlaqədar olaraq müəyyən bir dəyər kəsb edəcək. Və fəlsəfə tarixində ideyaların mənbəyi ilə bağlı çoxlu bu suallara çoxlu sayda cavab tapmaq olar. Və filosoflar ən müxtəlif dövrlərdə ideyaların necə yaranmasına bağlı suala tamamilə fərqli-fərqli formalarda cavab edirlər. Məsələn, antik Yunan filosofu Platon, Yunan fəlsəfəsinin ən böyük filosoflarından biri, hesab edirdi ki, real dünya, yəni bizim yaşadığımız dünya, həqiqi dünyanın kölgələrinin toplusudur. Yəni, həqiqi dünyada ideyalar var, biz o dünyanı görə bilmirik. Bizim gördüyümüz sadəcə o dünyada mövcud olan ideyaların kölgələridir. Bizim dünya haqqında təsəvvürlərimiz isə
Həmin o, real dünyada, həqiqi dünyada mövcud olan əşyaları xatırlamaqdır. Yəni bu nə demək? Daha sadə şəkildə deməyə çalışım. Platonun bir mağara alleqoriyası, mağara bənzətməsi var. Bu bənzətmə mahiyyətindən ibarətdir. Biz hamımız mağaranın içində əli qandal vasitəsilə və yaxud zəncir vasitəsilə mağaranın divarına bərkidilmiş insanlarıq və mağaranın qarşısında bir alov yanır, tonqal yanır. Və bizim gördüyümüz ancaq mağaranın içində bir də mağaranın qapısı var, girişi var. Görürük ki, mağaranın qarşısında insanlar keçir, müxtəlif varlıqlar keçir və biz o əslində onları görmürük. Sadəcə olaraq mağaranın ağzında tonqal var deyə o insanlar, kölgələr, onlar nəsə o tonqalın yanından keçəndə onların kölgəsi bizim olduğumuz mağaraya düşür və biz həmin o kölgələri görürük. Və Platon deyir ki, yəni bizim yaşadığımız dünya həmin bu kölgələr dünyasıdır. Yəni həqiqi dünya çox gözəldir, çox möhtəşəmdir. Bunu niyə belə deyir? Çünki Yunan miflərində tanrıların səhv etməməsi, mükəmməl olmasıyla bağlı bir fikir vardı. Yəni tanrılar səhv etmir, yalnız insanlar səhv edə bilər fikri vardı. Və buna görə də Platon düşünürdü ki, əgər həqiqətən belədirsə, o zaman bizim dünyada çoxlu sayda qüsurlar var, nöqsanlar var, əzab, əziyyət var. Xoşbəxtlik olduğu kimi ondan daha çox bədbəxtlik var. Əgər hər şey belədirsə, yəqin ki, bizim yaşadığımız dünya kölgələr dünyasıdır və real tanrıların yaşadığı həqiqi dünya daha tanrıların bizim üçün yaratdığı həqiqi dünya daha möhtəşəmdir. Və ona görə də bu mağara alleqoriyası vasitəsilə hesab əsaslandırmağa çalışırdı ki, yəni biz dünyanı hansı formada dərk edirik və beynimizdə axı bizim gördüyümüz əşyalarla beynimizdə onlar haqqında yaranan təsəvvür tamamilə fərqlidir. Məsələn, biz hamımız evin yanmasına, müəyyən bir evin yanmasına baxaraq fərqli-fərqli təsəvvürlərə, yəni bundan tamamilə fərqli formada görə bilərik. Yəni bir nəfər üçün tutaq ki, o evdə nə vaxtsa yaşamış insan üçün evinin yanması faciədir və yaxud da ki, uşağı evin içində qalmış bir insanın, özü çölde olan bir insan üçün bu ən böyük faciədir. Amma qışın soyuğunda həmişə küçədə yaşayan bir insan üçün o yanan ev bir fürsət ki, gəlsin onun yanında dursun, isinsin. Yəni onun üçün bu sevincdir. Amma bu bütün bunlar evin əslində nədən yanması faktını dəyişmir. Yəni biz onu başqa cür görə bilərik, başqa cür başa düşə bilərik. Amma reallıqda bu ev nədən yanıb, bax bu bizim təsəvvürümüzdən asılı olaraq dəyişən bir şey deyil. Və Platon iddia edirdi ki, bizim əşyalar haqqındakı təsəvvürlərimiz həmin o həqiqi dünyada ideyalar haqqında, yəni ideyaların mahiyyəti haqqında müəyyən təsəvvürlər var və biz o təsəvvürləri xatırlayırıq. Xatırlamaqla təsəvvür eləməyə başlayırıq. Yəni bundan əvvəl həmin o həqiqət öləndən doğulmamışdan əvvəl həmin o həqiqət dünyasında olmuşuq. Ona görə də indi doğulanda tədricən xatırlayırıq ki, orada əslində hər şey necə idi və beynim ona görə də axı biz düşünəndə nə isə çox vaxt ən yaxşı halında düşünürük. Məsələn, universiteti qurtarmaqla bağlı, yəni universitetə girəndə hamı düşünür ki, 4 ildən sonra universiteti bitirəcəm, gedib bir işə düzələcəm. Heç kim də düşünmür ki, məsələn, bəlkə mənim kəsirlərim oldu. Heç kim də düşünmür ki, bəlkə elə qurtarandan sonra mən gedib iş tapa bilmədim. Yəni insan həmişə beynində canlandırır və bir çox hallarda optimist yanaşır və hər şeyi ideal vəziyyətdə təsəvvür edir. Və Platon da bunu çox gözəl şəkildə başa düşürdü. Ona görə də deyirdi ki, yəni elə təsəvvür edirik, hər şeyi biz ideal vəziyyətdə təsəvvür edirik deyə. Yəqin ki, bizim təsəvvürlərimiz o həqiqət dünyasında hər şey möhtəşəmdir. Ona görə də bizim də təsəvvürlərimiz o dünyada mövcud olan həqiqi varlığın xatırlanmasıdır. Və demək olar ki, Karl Popper'in 20-ci əsrdə yaşamış elm filosofunun 3-cü dünya konsepsiyası da Platondan əsaslanıbdır və bu konsepsiyaya görə belə deyək, bizim dünya haqqındakı təsəvvürlərimiz nə yaşadığımız dünyadan qaynaqlanır, nə də ki ideyalar dünyasından xüsusi bir dünyadır bu. Yəni bizim ideyalarımız çünki nə görünən əşyalardır, yəni görünən əşyaları olduğu kimi dərk eləmirik, obyektiv dərk eləmirik, biz onlar haqqında təsəvvürlər yaradırıq. Nə də ki, belə deyək, onların ideyasıdır. Biz istədiyimiz kimi onu başa düşürük. Və bir məsələ də var ki, demək, Platon qeyd edirdi ki, bəli, bəzi məsələlər var ki, yəni onların haqqında biz çox yaxşı şəkildə düşünə bilmirik. Yəni bir çox şeyi ideal vəziyyətdə düşünsək də, məsələn, universitet misalı kimi, amma bəzi şeylər var ki, onların haqqında pessimist fikirlərə qapılırıq. Yəni bu da həyatın sosial tərəflərlə bağlı olan məsələdir. Yəni bizim maddi çətinliklərimiz və s. və ilaxıra. Yəni bu kimi məsələlərlə bağlı Platon deyir ki, insan
insan həmin o həqiqət dünyasındakı ideyaları xatırlaya bilmir. Lakin orta əsrlərdə tamamilə dünyanın necə dərk olunması ilə bağlı, ideyaların necə dərk olunması ilə bağlı yeni bir nəzəriyyə ortaya çıxdı. Fransız filosofu René Descartes tabula rasa prinsipini irəli sürdü. Tabula rasa təmiz lövhə deməkdir. Yəni bu o demək ki, insan dünyaya gələndə beyni tamamilə boş olur və insan bu dünyadakı bütün təcrübələri, bütün ideyalarını bu dünyada yaşayaraq uşaq vaxtına itibarən əldə etməyə başlayır. Yəni hansısa ideyalar dünyasını və s. xatırlamır. Uşaq vaxtına itibarən biz nələrsə necəsə dərk edirik və onlar bizim beynimizdə iz qoyur və biz yəni o bayaq dediyimiz təsadüf kimi, yəni hansısa əşya təsadüfən bizim başımıza düşür, üstümüzə düşür, ayağımıza dəyir və s. və onun haqqında təsadüfi təsəvvür yaranır bizdə. Yox, əgər nə isə məqsədli şəkildə istifadə ediriksə, məqsədli şəkildə ondan yararlanırıqsa, həmin əşya bizim üçün həmin o yararı müstəvisində beynimizə ideya izi qoyur. Daha sonra Immanuel Kant, klasik Alman filosofu, bildirir ki, yox, Descartes düz deyir ki, bir çox ideyalar biz bu dünyada yaşayanda yaranır bizdə. Amma elə təsəvvürlər var ki, biz onları bu dünyaya artıq anadan olanda onlar bizim beynimizdə olurlar, yer tuturlar. Yəni biz doğuluruq, anadan oluruq və artıq bizim beynimizdə müəyyən ideyalar var. Bunlara nəyə aid edirdi? Mənim səsimi aydın eşidə bilirsiniz. Bəli. Görüntü də yaxşı. Bəli. Kant deyir ki, elə ideyalar var ki, elə fikirlər var ki, biz artıq andan olanda onlar bizim beynimizdə yer tuturlar. Məsələn, deyir ki, Tanrı haqqında təsəvvür biz andan olanda artıq bizim beynimizdə var. Və yaxud da Kant deyir ki, məsələn, tamın hissədən böyük olması fikri bizim beynimizdə artıq anadan olandan var. Yəni, bizə bunu heç kim başa düşmür. Biz anadan olandan başa düşürük ki, tam hissədən böyükdür. Yəni, bütöv bir əşya onun hissələrə bölmüş halından daha böyükdür. Və s. Yəni, bu kimi fikirlər ilə sürdü. Daha sonra isə 18-ci əsrdə fransız materializmi qeyd elədi ki, bizim beynimizdəki ideyalar obyektiv reallığın beynimizdə inkişaf etməsi nəticəsində, əks olunması nəticəsində yaranır və marksist-leninist nəzəriyyə bunu daha da inkişaf etdirdi və 20-ci əsrdə demək, materializm və empirikulitizm əsərində Lenin yazdı ki, bizim ideyalarımız obyektiv dünyanın, yəni bizim şuurumuzdan asılı olmayan dünyanın beynimizdəki əks olunması nəticəsində formalaşırlar. Yəni, biz əşyaları, mövcud olan obyektiv əşyaları buna qədər, yəni həmin o obyektlə, həmin o əşya ilə qarşılaşana qədər qazandığımız, topladığımız təcrübənin nəticəsində bizdə formalaşmış dünya görüşünə uyğun dərk edirik. Yəni, məsəl üçün, biz tutaq ki, gedirik yeni bir telefon almağa və o telefonu görəndə ilk dəfə beynimizdə qərarlaşan fikir həmin o telefonu görənə qədər beynimizdə onun haqqında yaratdığımız təsəvvürlərə uyğun olaraq formalaşır. Yəni, nə isə ilk dəfə görəndə və yaxud da ki, nə isə yaşayanda bizim ona münasibətimiz, yəni birinci dəfə görsək belə onu reallıqda, onu görəndə ona münasibətimiz həmin o hadisə ilə rastlaşana qədər və yaxud da hansısa bir insanla rastlaşana qədər və yaxud da ki, hansısa bir prosesi izləyənə qədər onun haqqımızda beynimizdə formalaşan təsəvvür əsasında yaranır. Yəni, biz dünyanı bu cür dərk edirik. Və demək, hələ ki, elmi müstəvidə insanın dünyanı ideyalar vasitəsində necə dərk etməsi haqqında verilən və bu günlərdə belə deyək, klasiologiya dərsliklərində insanın dünyanı başa düşməsi nəzərə əsası kimi məhz bu sadadığımız marxist-leninist konsepsiya əsas götürülür. Yəni, insan dünyanı məhz obyektiv dünyanı öz təcrübələrinin cəmi kimi başa düşə bilir. Və eyni zamanda, yəni çox daha çox sayda müxtəlif konsepsiyalar saya bilərik. Orta əsrlərdən, antik Yunan fəlsəfəsindən, bugün müasir dünyada insanlar dünyanın başa düşülməsi haqqında necə fikirlər irəli sürürlər. Bunların arasında bir çox fərqlər var. Və deyə bilər ki, bu ideyaların bir çoxu demək olar ki, Platon modelinə yaxınlaşırlar. Yəni, ideyalar ya təcrübəyə qədər əldə olunub, Kantın dediyi kimi, yəni biz heç nə yaşamadan artıq beynimizdə müəyyən fikirlər var, müəyyən mahiyyətlər haqqında təsəvvürlər var və yaxud da ki, bu ideyalar təcrübənin nəticəsində formalaşırlar. Hər iki halda
belə deyək, mənəvi dünya ilə empirik dünyanı, yəni təcrübi dünyanın qarşılıqlı əlaqəsini biz görə bilirik. Yəni, hər iki halda bildirilir ki, ya biz təcrübə nəticəsində nə isə yaşayıb əldə edirik və yaxud da ki, mənəvi olaraq anadan olmamışdan əvvəl bizə müəyyən ideyalar ötürülür və biz anadan olandan sonra tədricən yaşadıqsa bu ideyaları xatırlayırıq, başa düşürük. Başqa bir şəkildə desək, ideyalar dağınlı olaraq bizim təcrübəmizin hüdudları kənarında olan nüanslarla əlaqələndirilir. Yəni, ola bilir ki, bəzən biz heç vaxt yaşamadığımız, yəni yaşadığımızı düşünmədiyimiz müəyyən bir məqam haqqında düşünə bilirik. Məsələn, hərdən yuxular görürük, düşünürük ki, yəni biz niyə belə bir yuxular görürük ki? Halbuki bütün bunlar əslində bizim beynimizin nə vaxtsa gördüyü, yanından keçdiyi, təsadüfən haradasa rastlaşdığı insanların obrazları da ola bilər və yaxud da ki, çünki bütün bunlar bizim beynimizin qatlarında qalır. Yəni biz bütün bunları şuurlu şəkildə xatırlaya bilməsək belə, yəni yaddaşımızın hüdudları çox genişdir. Sadəcə necə kərdən kompüterimizdə hansısa faylı axtarırıq, axtarışa belə yazırıq, adını düz yazmadığımıza görə tapa bilmirik. Eyni şey insan beynində də olur ki, yəni heç də gördüyümüz, bizə lazım olan hər şeyi istədiyimiz kimi xatırlaya bilmirik. Hətta hələ nəzərə alsaq ki, kompüter mexanist avtomatik xarakter daşıyır və çox belə deyək, konkret mexanizmlər var fəaliyyətin. Amma bəzən kompüter belə bizə axtardığımızı tapmaqda kömək edə bilmir. Ya da Google-da nəsə axtarırıq, tapa bilmirik. Çünki düz axtarmırıq. Və demək, ideyaların yaranması və inkişafının problemi, belə deyək, insanın bunu təcrübəsi nəticəsində yoxsa təcrübəsinə qədər qazanmasıyla bağlıdır. Yəni, əsas sual bundan ibarətdir. Və bu situasiyadan çıxış yolu kimi filosoflar müxtəlif strukturlar təklif edirlər. Və ən ümumi şəkildə, belə deyək, biz bu ideyaların insan tərəfindən necə dərk edilməsini 3 əsas formada, 3 əsas qrupda təsnifləşdirə bilərik. Birincisi, konsepsiya daxili yanaşmadır. Bu nə deməkdir? İnsan hər hansı bir ideyanı, təsəvvürü konkret bir predmetin strukturuna, onun daxili məntiqinə varmaqla əldə edir. Yəni, biz tutaq ki, hansısa bir kitab haqqında təsəvvürümüzün formalaşması onun içərisində nə yazanlarına əlaqədar ola bilər. Əgər kitabı oxumuşuqsa, yəni o kitab haqqında təsəvvürümüz onun içindəki nüanslarla bağlıdır. Konseptual üstü yanaşma var. Burada söhbət artıq xarici görünüşdən gelir, yəni xarici nüanslardan gelir ki, biz burada misal üçün hansısa kitabı oxumamışıqsa, onun haqqında bir təsəvvürümüz onun xarici görünüşü ilə bağlı yaranırsa, bunu misal üçün göstərə bilərik. Və eyni zamanda konsepsiyalar arası yanaşma var. Bu isə, belə deyək, hər hansı bir əşya ilə və hər hansı bir proses, hər hansı bir insanla bağlı xüsusiyyətlərin onun daxili strukturunun dərk edilməsi və eyni zamanda xarici nöqtəyi nəzərdən onun qiymətləndirilməsi vasitəsilə həyata keçirir. Yəni, burada biz həm predmetin mahiyyətini dərk edirik, tox kitabın içini oxumuşuq və başa düşürük oradan yazılıb və eyni zamanda onun üzü də bizim üçün müəyyən bir əhəmiyyət kəsb edir və burada ikisi birləşərək bizim üçün həmin kitab haqqında ideya formalaşdırır, fikir formalaşdırır. Lakin ilk iki yanaşma, belə deyək, üçüncü yanaşmanın, yəni konsepsiya arası yanaşmanın fərqli-fərqli formalarıdır. Adətən insan məhz, yəni bu üçüncü dediyimiz kimi konsepsiya arası formada dünyanı başa düşə bilir. Və qeyd edə bilərik ki, insan təfəkkürünün əsas xüsusiyyətlərindən biri də dialoqluluqdur. Yəni insan, belə deyək ki, özü ilə ya, yəni insanın məni ilə, subyekti ilə, yəni subyektlə predikat arasında, yəni insanın hansısa bir əşya münasibəti arasında dialoq edir. Yəni, ola bilər ki, bugün bizim üçün hansısa konkret bir kitab müəyyən bir məna daşıyar, lakin o kitabı ya təsadüfən əlimizə götürüb hansısa bir cümləni oxuyandan sonra və yaxud da ki, onun üstündəki şəkli başqa cür başa düşəndən sonra ona dair münasibətimiz dəyişə bilər. Yəni, onunla aramızdakı münasibət dəyişə bilər. Və yaxud da ki, hansısa bir filmə birinci dəfə baxandan sonra onun haqqında olan təsəvvürümüzlə ikinci, üçüncü və yaxud başqa bir dəfə və yaxud o filmin izahını oxuyandan sonra və yaxud kimlənsə müzakirə edəndə bizə qaranlıq qalan məqamı başa düşəndən sonra onun haqqında təsəvvürümüzün dəyişməsi mümkündür. Və bu da əlbəttə ki, bizim özümüzlə, yəni subyektlə həmin o əşyaya, həmin o predmetə, prosesə olan münasibətimiz arasında dialoqun davamlı olaraq davam etmək. Yəni, iki insan arasında yox, bizim özümüzdən, bizim münasibətimiz arasında
Diyaloğun devam etməsi baş verir burada və diyaloq prosesi davamlı olaraq təkamül edir. Yəni bu diyaloqdan söhbət gedir və davamlı olaraq biz hiss üzvlərimizlə nələrsə başqa formada başa düşəndə əşyalar haqqındakı təsəvvürlərimizin dəyişməsi mümkündür. İdeyalarımızın dəyişməsi mümkündür. Yəni ideya davamlı olaraq diyaloq xarakterində daşıyır və eyni zamanda sual-cavab xarakteri daşıması da mümkündür. Yəni biz özümüz sual verməsək belə konkret hər hansı bir əşyaya, prosesə, predmetə onun nə üçün lazım olması, niyə lazım olması, nəyə xidmət etməsi ilə bağlı beynimizdə bu suallar yaranır ki, məsələn, bu əşyadan necə yararlana bilərəm? Bu əşya mənə nəyimə lazım? Məsələn, telefon nəyimizə bağlıdır, lazımdır? Özümüzə heç bu sual verməmiş ki, məsələn, telefon niyə biz telefon istifadə edirik? Amma başa düşür ki, telefon vasitəsilə biz tutaq ki, müxtəlif yoldaşlarımızla əlaqə saxlayırıq, oyunlar oynayırıq, ünsiyyət prosesində iştirak edirik, filmlər izləyirik, çoxlu sayda funksiyalar yerinə yetirə bilirik müxtəlif proqramlar vasitəsilə, şəkil çəkirik və s. və ilaxır. Və bütün bunlar bir çox hallarda yəni biz özümüzə sual verməmişik ki, yəni bu telefon bizim nəyimizə lazımdır və yaxud da bu telefonun hər hansı bir funksiyası nəyə xidmət edir, amma beynimizdə artıq bu baş veribdir. Yəni bu baş verib deyə biz onu istifadə edirik. Yəni beynimiz onun nəyə lazım olmasından da bağlı bir fikrə sahibdir və biz həmin fikrə verdiyimiz cavabın qarşılığında həmin əşyanı istifadə edirik, ondan yararlanırıq. Və fəlsəfə tarixində bir çox filosoflar zaman-zaman müxtəlif formalarda bu məsələyə diqqət yetirirlər. Sokrat, bayaq adını çəkdiyimiz René Descartes və yaxud başqa bir filosof Francis Bacon, İngiliz filosofu, İngiliz Şotland filosofu bu məsələyə diqqət yetiriblər, bu məsələyə müxtəlif formalarda qiymətləndiriblər və əşya haqqında yeni bir mənanın yaranması üçün, yəni dediyimiz kimi, diyaloqun baş verməsi lazımdır və ya hiss üzvlərimizlə, ya zehnimizlə əşya haqqında hər hansı bir yeni mövqeyin yaranması bizim onun haqqında olan fikrimizi dəyişməmizə gətirib çıxara bilər. Bu diyaloq prosesi haqqında mühazirələri daha geniş şəkildə qeyd olunubdur. Yəni oxuyub nəyisə anlamasa soruşarsınız. Bir də yəni müxtəlif filosofların adının olması o demək deyir ki, yəni çoxlu sayda tutaq ki, hər hansı bir filosof var, adı bir dəfə çəkilir, onun ideyası var. Tutaq ki, postmodernist filosofdur. Onunla bağlı tutaq ki, dekonstruksiya anlayışı işlənir. Yəni siz bunu əlbəttə ki, böyük ehtimal ki, əzbərləsəz belə yadınızdan çıxacaq. Yəni bu cür nüanslara mühazirəni öyrənən zaman xüsus şəkildə diqqət eləməyinizə, yəni əsas çətinliyi əgər bununla bağlı yaşayırsınızsa, bunun problem eləməyə ehtiyac yoxdur. Əsas odur ki, mühazirənin mətnini, daha doğrusu, mühazirənin məğzini düzgün şəkildə anlaya bilərsiniz. Yəni davamiyyəti bir də yoxlayaq. Aydan. Burada. Murad deyiz yoxdur. Fərhad. Burada. Tahir. Neyman. Burada. Kənan. Burada. Fərid Seynalov. Bu fərd dərslərdə iştirak eləmir ümumiyyətlə. Ağalar mənim adım çəkildi. Kim deyən? Tahir. Adım aklımda orta Tahir. Tahir. Zeynalov Fərid yoxdur. Qumral. Burada. Afeliya. Burada. Fatimə. Burada. Arif. Burada. Fərhad. Qeys. Burada. Seyhun Qulyev. Bəxtiyar. Ramil. Ramil. Burada müəllim, burada. Validə. Burada. Emil. Emil Bağırov. Burada.
Emil buradaydı ben. Evet. Ferhat Seyit Ali burada. Buradaydı. Şamil. Burada. Elsever. Burada. Samal. Samal. Samal yoktu. Sevinç. Burada. Ramazan. Tahmin. Burada. Zeyran. İzzat. Burada. İzzat burada. Ferhat o. Ben de buradayım. Tanışanlarla bağlı kimse sorular var. Benim internet kesilmişti indi. Buradayım. Al. Bəli, bəli işte. Halim, indi bu danışdığınız mühasirənin əsası da bizə. Necə? Danışdırıb bu mühazirəni atarsız da bizə hər halda. Təbii ki. İndi yox, yəqin axşam atacam. Aynen. Bir dəfə də redaktə eləmək lazımdır. Ümumiyyətlə, ideyalar haqqında danışmışkən bir nüans da qeyd etmək lazımdır ki, insan şüurunun hansısa bir hadisəni dərk etməsinin metodlarından, formalarından, vasitələrindən biri də insanın həmin hadisəyə kənar müşahidəsi olmasıdır. Kənar müşahidəsi olmaq qabiliyyəti sayəsində insan yaradıcı formada yanaşa bilir nəyəsə. Elmdə, incəsənətdə, siyasətdə, fəlsəfədə fərqi yoxdur. Yəni, kənar müşahidəsi, məsələn, siyasətdə bu özü necə göstərir? Kənar müşahidəsi olmaq nəticəsində, yəni, cəmiyyətin sadəcə tərkibi olan bir üzv kimi yox. O cəmiyyətdə baş verən proseslərin mahiyyətini, gedişatını, inkişaf tendensiyalarını, niyə nələrinsə bu formada olduğunu, niyə siyasi proseslərin məhz bu cür cərəyan etdiyini müşahidə edən bir insan artıq başa düşür ki, yəni bu proseslər hansı mahiyyəti var onların, onlar hansı formada hərəkət edirlər, onların hərəkət mexanizmlərdən ibarətdir və bunun dərk edilməsi nəticəsində başa düşür ki, məsələn, tutaq ki, Azərbaycan milləti üçün filan həlli təklif eləmək və yaxud da ki, filan siyasi ideologiya müstəvisində yaşamaq və yaxud da
hər hansı bir dəyişikliyin edilməsi, siyasi dəyişikliyin edilməsi daha yaxşı yaşamağa gətirib çıxara bilər. Elmdə bu özünü elə göstərir ki, məsələn, hansısa bir mühəndis görür ki, kompüter texnologiya, yəni biri var kompüterin sadəcə istifadəçisi olmaq, biri də var onun problematik nöqteyi nəzərlərini görməyə çalışmaq. Və yaxud da ki, hər hansı bir oyun yaradan şəxs davamlı olaraq oyunlar oynayır müxtəlif telefonda və görür ki, bu oyunların hər hansı bir cəhətini daha yaxşı şəkildə göstərmək mümkündür, yaratmaq mümkündür. Və yaxud hər hansı bir insan müəyyən bir mənzərəni izləyir və hesab edir ki, o mənzərəni daha möhtəşəm şəkildə canlandırmaq olar. Bunun nəticəsində də rəssamlıqla məşğul olur və yaxud hər hansı bir şəxs müəyyən bir situasiyalarla rastlaşır və düşünür ki, bu situasiyanı daha maraqlı şəkildə ifadə etmək olar. Bunun nəticəsində yazıcı, şair və s. çevrilir. Yəni, insanın özünün kənar müşahidəsi kimi, prosesə kənar müşahidəsi kimi yanaşması, yəni müşahidə etməsi, belə deyək, həmin prosesləri gətirib, imkan yaradır ki, insan onlara yaradıcı yanaşsın. Həmin prosesin daxilində olmaq və daxildən müşahidə etmək, yalnız və yaxud da ki, yalnız yaşamaq, hiss etmək onu empirik müstəvidə. Yəni, heç bir halda bu yaradıcılığa gətirib çıxara bilməz. Yaradıcılıq ola bilər, amma bu yaradıcılıq dəyişiklik daşımayacaq özündə. Yəni, bunun mahiyyəti cəmiyyətdə ciddi dəyişikliklərə izin verməyəcək. Və belə deyək, məsələn, elmin normal inkişaf dövrlərində bu kənarlaşma, kənar müşahidəsi etmə o qədər də güclü inkişaf etməyibdir. Çünki artıq müxtəlif məsələləri həll etmək üçün alqoritmlər var kompüterlər tərəfindən hazırlanan. Yəni artıq kənar başqaları kimsə kənardan müşahidə edib hesab edir ki, bu alqoritmlərə ehtiyac var, onları yaradıb və buna görə də bugün artıq tutaq ki, elmin inkişaf templəri 20-ci əsrlə müqayisədə xeyli zəifdir. Texnologiyanın inkişaf templəri 20-ci əsrlə müqayisədə xeyli zəifdir. Və bu cür kənar müşahidəsi olmaq özünü belə deyək, konseptual aparatın, düşüncə aparatının dəyişdiyi dövrlərdə xüsusən aydın şəkildə göstərir. Yəni, insanların düşüncə paradigmaları, yəni hansı müstəqilləri dəyişir, insanların analitik qabiliyyətləri dəyişir və bütün bunların nəticəsində insan onu əhatə edən dünya haqqında əvvəlkindən fərqli formada düşünməyə başlayır. Bəzən bu düşüncəsini bütövlükdə müəyyən bir əşya vasitəsilə müəyyənləşdirir. Məsələn, bizim Azərbaycanda yaşayan gənclərin, yetişmələrin həyat haqqında təsəvvürlərinin böyük əksəriyyəti onların əlindəki telefonun vasitəsilə formalaşır. Gördüklərindən daha çox həmin o telefonlar, telefonun ekranında gördükləri təsir göstərir buna. Və belə olan təqdirdə hər hansı bir təhqiqatçı, hər hansı bir analitik belə deyək, çalışır ki, bu əgər mənfi xüsusiyyətlər varsa, bu mənfi xüsusiyyətlərin aradan qaldırılması üçün müəyyən yollar belə deyək, təklif edə bilsin. Amma bir məsələ də var ki, bu kənardan müşahidə etmək özü məqsəd olmamalıdır. Yəni, bu özü prosesin məqsədi olmamalıdır. Yəni, kimsə sadəcə müşahidə etmək üçün kənara çəkilməməlidir. Belə olan təqdirdə, yəni, bu heç bir absurda bənzəyəcək ki, sadəcə, yəni, bunu elədiyinə dair. O bayaq dedik ki, insan ideyaları sual-cavab formasında yaranır. Yəni, insan beynində, məsələn, hər hansı bir kitabın, hər hansı bir əşyanın, qidanın nə üçün lazım olmasına dair bir sual yaranır və insan beyni buna cavab verir. Amma əlbəttə, insan beyni hər şeyə sual-cavab formasına cavab verə bilər. Bunun nəticəsində insanlar zorakılıq edir, digərlərini öldürür, qətliamlar baş verir və s. Yəni, beyində bunlara belə sual-cavab formasına cavabın tapılması mümkündür, bəraət qazandırılması mümkündür. Lakin bunun rasional olub-olmaması, yəni məntiqli olub-olmaması məsələsi var ki, bu əsas məsələlərdən biridir. Və yeni ideyalar, yeni dünyanın yeni mənalandırılmaları, yəni dünyanın dünyada mövcud olanların başqa formada qiymətləndirilməsi, bu sadəcə olaraq insan üçün xas olan, buna qədər xas olan məntiqi nizamın dağılması deyil. Üzr istəyirəm, məntiqi nizamın dağılması deyil. Bu, həmin nizamın yenidən yaradılmasıdır. Yəni, məsələn, hər hansı bir siyasi proseslə bağlı, hər hansı bir ölkə ilə bağlı, hər hansı bir tutaq ki, məsələn, Təbrizlə bağlı və yaxud İranla bağlı beynimizdə bir obraz var ki, bu geridə qalmış köhnəlik tərəfdarı olan çox idbar bir ölkədir. Lakin elə bir situasiya olur ki, tutaq ki, özümüz və yaxud da ki, yaxınımız ümid eləmək kimi başına gəlməz, xəstələnir və Azərbaycanda aydın məsələdir, tibbin qiymətləri
hansı səviyyədədir. Buna görə də və keyfiyyəti də hansı səviyyədədir. Və buna görə də üst duruq Təbrizə və İrana. Və bu zaman görürük ki, bizə təqdim olunan İranla reallıqda olan İran arasında yerlə göy qədər fərq var. Və yaxud da ki, sadəcə yoldaşlarımız, dostlarımız İrana gedirlər və bizə də onlarla getmək təklif olunur. Biz də qoşulub gedirik və gedib görürük ki, yəni əslində yəni bizə danışılan və reallıqda olan arasında çox böyük fərq var. Və bunun da nəticəsində bizim beynimizdə buna qədər mövcud olan təsəvvürlə yeni yaranmış təsəvvür arasında bir əlaqə yaranır və biz köhnəni aradan qaldırıq, köhnə məntiqi əsaslandırmanı aradan qaldırıq, onu yenidən yaradırıq. Yəni artıq beynimizdə tutaq İran haqqında, Təbriz haqqında, Tehran haqqında yeni bir təsəvvür formalaşır. Və siyasət üçün də sosial həyatın yenidən mənalandırılması, belə deyək, yəni siyasətlə məşğul olan adam üçün, siyasətçi üçün, yaxud siyasət nəzəriyyətçisi üçün, yəni bu cür yeni ideyanın yaradılması, yeni mənalandırılma məhz cəmiyyətin sosial həyatının yenidən qurulmasıdır. Alim üçün, belə deyək, yeni nəzəri modelin yaradılması dünya haqqında, mühəndis üçün yeni konstruktor, aparatın yaradılması və yaxud da ki, hər hansı texnoloji həllin tapılmasıdır. İşçi üçün və yaxud da ki, idmançı üçün, belə deyək, yeni əməliyyatların, yeni hərəkət arzılıqlarının tapılmasıdır. Və yaxud da ki, rəssam üçün bu yenidən mənalandırma, yeni kompozisiya həllərinin tapılması özünü göstərməsidir. Və bütün bunların arxasında bir əsas məqam dayanır ki, bu bizim, belə deyək, sosial təcrübəmiz, yəni bizim bütün bu yeni mənalandırmamız, yenidən nələrsə qiymət verməmiz bizim sosial təcrübəmizin və onun proqramlaşdırılmasının belə deyək, ona verdiyimiz qiymətin konstruktiv fiksasiyası. Yəni, yenidən tamamilə köylü şəkildə biz onu qiymətləndiririk. Yəni, konstruktiv olaraq onun, belə deyək, necə ki, binanın konstruksiyası var, həmin o konstruksiyaya dəyişiklik edirik. Tutaq ki, 5 mərtəbəli yaşayış binası tikiləsiydi. Konstruksiyasına uyğun olaraq biz o konstruksiyanı dəyişik, onun yerinə tutaq ki, 7 mərtəbəli ofisə uyğun olan bir bina tikilir. Yəni beynimizdə də bu cür formada baş verir proseslər. Beynimiz əsərin yenidən mənalandırılmasını bu cür həyata keçirir və bu proses belə deyək, məhz bizim dünya haqqında təsəvvürlərimizin formalaşmasının əsasında dayanır və həmçinin daha bir proses isə dinamiklik prosesidir ki, bizim dünyanı qiymətləndirməmizdə, yəni davamlı olaraq hərəkətli şəkildə yaşadıqda dünya haqqında təsəvvürlərin, ideyaların dəyişilməsi təbii ki, daha tez-tez baş verir. Daha tez-tez beynimizdə hansısa ideyalar haqqında təsəvvürlərin dəyişməsi mümkündür. Düz dinamiklik heç də o demək deyil ki, yəni insan hərəkətlidirsə, onun inancları dəyişəcək, ideologiyaları dəyişəcək, onun dünya haqqındakı təsəvvürləri əsaslı şəkildə yerindən oynayacaq. Sadəcə olaraq belə olan təqdirdə insanın təcrübələrinin sayı daha çox olur deyə insan bu təcrübələri beynində ümumiləşdirib buna qədər malik olduğu yanlış təsəvvürləri asanlıqla dəyişə bilir. Yəni, tutaq ki, əmək məcəlləsinin indiyə qədər böyük ehtimal ki, böyük əksəriyyətin zəhərlənmə hüququ keçməmişsiniz, oxumamışsınız. Amma səhərsi gün, birisi gün hansısa bir ofisdə işləməyə başlayanda və hiss eləyəndə ki, niyəsə, yəni sanki sizə elə gəlməyə başlayanda ki, elə bil qaydasında getmir bu işlər, sanki sizin yuxularınızı pozurlar, onda açıb baxacaqsınız ki, məsələn, əmək məcəlləsində yazılıb ki, həftədə iş saatı 40 saat təşkil etməlidir, mən 6 gün işə gəlirəm, niyə görəsəm, mən niyə maaşım 6 günə hesablanmır, halbuki əmək müqaviləmdə yazmışam 5 gün işləyəcəm. Belə çıxır ki, bir gün mən pulsuz işləyirəm. Və s. kimi suallar yaranır, amma buna qədər sizin buna ehtiyacınız olmayıb, tutaq ki, və buna görə də əlbəttə baxmamışsınız. Yəni, dinamiklik, insanın hərəkətli olması onun dünya haqqındakı təsəvvürlərinin dəyişməsinə və yeni biliklər əldə etməsinə daha çox təsir göstərir və bütün bunlar özlərini sosial təcrübə kimi, yəni buna qədər danışıqlarımız hamısı özünü sosial təcrübə kimi ümumiləşdirir. Və sosial təcrübə yalnız şəxsiyyətin, belə deyək, şəxsiyyətin özünü dərk etməsi nəticəsində həyata keçirilə bilər. Yəni, yalnız insan özünün öz həyatında və cəmiyyətdə hansı rolu oynadığına qərar verəndə, məsələn, nə ilə məşğul olmaq istədiyinə qərar verəndə, həyatını necə yaşamaq istədiyinə qərar verəndə, artıq onun sosial təcrübəsinin reallaşması mümkün hala gəlir. Yəni, insan bilir ki, bu cəmiyyətdə, yəni insan cəmiyyətdə yaşayır, buna görə əlbəttə ki, onun addımları hər hansı digər insanların həyatlarına təsir göstərəcək. Yəni, siz hansısa bir ofisdə işləyəndə və yaxud hansısa bir elm müəssisəsində işləyəndə,
və ticarətlə məşğul olan densiz zanlı olaraq insanlarla, istənilən halda insanlarla əlaqədə oluruq və həm insanlara bizim qərarlarımız təsir göstərə bilir. Bu, bizim sosial təcrübəmizin formalaşmasına və realizasiyasına xidmət edən məqamlardır. Və siyasətdə isə bu, belə deyək, sosial təcrübə özünü daha geniş şəkildə göstərir. Yəni, siyasətçi üçün sosial təcrübə hər hansı bir mühəndis üçün, hər hansı bir ofis işçisi üçün, ofis planktonu üçün olanın dəfələrlə daha vacibdir. Yəni, siyasətçi başa düşməlidir ki, cəmiyyətin sosial təcrübəsi nədən ibarətdir? Cəmiyyət hansı siyasi, dini, mənəvi baxışlara malikdir? Onun mentalitetinin xüsusiyyətləri nədən ibarətdir? Cəmiyyətin musiqi zövqü necədir? Cəmiyyətin incəsənətə dair mövqeyi nədən ibarətdir? Məsəl üçün, 60 yaşlı insanların və yaxud da ki, 60 yaşlı kişilərin və 60 yaşlı qadınların zövqləri nədən ibarətdir? Yəni, bunların ona görə bilməlidir ki, həmin o insanlara təkliflər irəli sürəndə, onların qarşısına çıxış eləyəndə bütün bunlara uyğun şəkildə nəzəriyyə formalaşdırır və həmin nəzəriyyəni onlara təqdim edə bilsin. Məhz bunun sayəsində siyasətdə sosial təcrübənin reallaşması baş verə bilir və yalnız bu sosial təcrübənin mənimsənməsi, yəni bunun başa düşülməsi nəticəsində bu sosial təcrübəni ümumiləşdirərək ideya yaradan insan belə deyək, cəmiyyətdə dəyişiklərin baş verməsinə gətirib çıxara biləcək ideyaları ortaya qoya bilər. Və yeni ideyalar, yenidən mənalandırmalar, belə deyək, ən əvvəldən insan anadan olanda onun beynində ümumi bir fikir kimi əlbəttə ki, yarana bilməz. İnsan fəaliyyətinin bütün sferalarında yeni yaradıcı təsəvvürlər insanın ya şəxsi təşəbbüsləri nəticəsində əldə olunur və yaxud da ki, belə deyək, insanın öhdəsinə hansısa məsuliyyətlər qoyulur. Məsələn, tələbə kimi insanın məsuliyyəti var, tutaq ki, və yaxud da ki, ailə üzvü kimi məsuliyyəti var, və yaxud da ki, sevgili münasibətində sevgili kimi münasibəti var, dost münasibətində dost kimi münasibəti var, hər hansı bir dini izmanın üzvü isə tutaq ki, o dini izmada üzvü var, hər hansı bir kitab klubunun, əyləncə klubunun üzvü isə orada bir məsuliyyəti var və bu təşəbbüsü irəli sürüb yaradan əgər həmin insanın özü deyilsə və üzərinə və yaradan insanın da məsuliyyəti olur əlbəttə. Və sadəcə iştirakçı kimi də məsuliyyət olur. Yəni, bu halda həmin o məsuliyyətin dərk edilərək icra edilməsi nəticəsində insan əlbəttə ki, yaradıcı qabiliyyətlər əldə edir. Yəni, insanın məsuliyyəti onu bu işə yaradıcı yanaşmağa və yaxud da ki, beynində müxtəlif ideyaların yaranmasına gətirib çıxarır. Və beləliklə də yalnız bu məsuliyyətin dərk edilməsi və yaxud da ki, təşəbbüsünün irəli sürülməsindən sonra insan, belə deyək, sosial prizmada, sosial paradigmada özünü gerçəkləşdirə bilir və yalnız bundan sonra insanların atdıqları addımlar normaya çevrilə bilir. Məsələn, müəyyən bir təşəbbüs irəli sürürsünüz ki, gəlin bundan sonra tutaq ki, görüşəndə hər dəfə filan yerdə oturaq və bu normaya çevrilir. Artıq 5 dəfə həmin yerdə görüşəndən sonra bütün dostlar, yəni görüş yerini danışmırlar, hamısı məhz ora gəlirlər. Və yaxud da ki, müəyyən bir içki növü, tutaq ki, çay və yaxud da ki, şərab və yaxud hansısa başqa bir içki növü içmək haqqında qərar verilir və bu davamlı olaraq təkrarlandığı üçün artıq normaya çevrilir və artıq müzakirə olunmur ki, görüşən, gəlin gedək, görüşək, filan yerə gedək və filan hər hansı bir içki içək. Və yaxud davranış norması haqqında ola bilər. Məsələn, insanlar görüşəndə salamlaşırlar bir-birlərindən. Bu, niyə görə biz salam veririk bir-birimizə? Çünki uşaq vaxtından etibarən görürük ki, ətrafımızdakı insanlar bir-birlərlə görüşəndə salam verirlər. Rusiyada, tutaq ki, başqa bir söz istifadə edirlər, İngiltərədə başqa bir söz, Türkiyədə başqa bir söz və insan, yəni hansı mühitdə formalaşırsa, hansı mühitdə böyüyürsə, həmin mühitdə olan davranış norması onun beynində bir məsuliyyət forması kimi özünü göstərir və cəmiyyətin qarşısında bu məsuliyyət, yəni görüşəndə müəyyən bir formada salamlaşmaq, bu əslində abstrakt bir məsuliyyətdir. Yəni bunu salam verməməyə görə heç kimi cəzalandıra bilməz, heç kimi həbs edə bilməz. Amma bu ictimai mənəvi məsuliyyətdir və insanlar qəbul ediblər ki, bu belə olmalıdır. Yəni 4 saniyə tutaq ki, vaxtımızdan artıq vaxt gedir, salam verməklə heç kim üçün heç nə dəyişmir və yaxud başqa dildə bu söz deməklə heç kim üçün heç nə dəyişmir. Amma insan cəmiyyəti qəbul edib ki, görüşəndə hansısa bir sözdən istifadə etmək lazımdır, salamlaşmaq lazımdır və buna müəyyən bir müddət sərf etmək lazımdır. Düzdür, bəzi cəmiyyətlər, xüsusən şərq cəmiyyətləri bunu abstrakt tərzdə çatdırırlar, daha doğrusu absurd tərzdə çatdırırlar. Yəni, bir-biri üçün heç bir mənası olmayan suallar verirlər. Evdəkilər necədir, qohumlar necədir, atanı necədir. Halbuki o sualların cavabları yəni insanlar üçün önəmli deyil. Amma bu formada hal-əhval soruşurlar, işlər necə gedir,
vesaire kimi suallar verirlər. Halbuki o sualların cavabı, yəni bunu soruşan insanlar üçün heç bir əhəmiyyət kəsb etmir və bu artıq bir sosial məsuliyyət, yəni insan qayğıkeş olduğunu göstərmək üçün, çoxdan görmədiyi insana qarşı, yəni soyuq olmadığını göstərmək üçün bu cür müxtəlif belə deyək, məsuliyyət normaları ilə insanın üzərinə qoyulur. Daha doğrusu məsuliyyətlə uşaq vaxtından etibarən insanın üzərinə qoymuş və indi normaya çevrilmiş müəyyən davranışlara əməl edir. Və beləliklə də insanın şəxsi amili, yəni bu cəmiyyətin ümumi, belə deyək, cəmiyyətdə ümumiyyətlə hər hansı bir normaların, ideyaların insana necə təsir göstərməsi. İndi isə yeni ideyalardan danışırıq ki, bu yeni ideyalar dediyimiz kimi ya insanın şəxsi təşəbbüsləri vasitəsilə digər onun əhatəsindəki insanlarda realiz olması nəticəsində yaranır və yaxud da ki, insanın hər hansı bir dairədə, hər hansı bir cəmiyyətdə, işdə, qrupda və s. daşıdığı məsuliyyətlə müəyyən olunur. Və beləliklə də deyə bilərik ki, insanın şəxsi fəaliyyətinin amilləri özünü 3 əsas sferada, 3 əsas sahədə göstərir. İlk növbədə insan tərəfindən, belə deyək, yəni insan şəxsiyyəti davamlı olaraq özü üçün müəyyən həqiqətləri müəyyənləşdirməklə formalaşır. Yəni insan qərar verir ki, mənim üçün yaxşılıq nədir, pislik nədir və yaxud da ki, nəyi mən edə bilərəm, nə mənim üçün əxlaq normaları daxilində olan bir davranışdır, mənim üçün əxlaq normaları xaricində olan davranışdır, mən necə insanlarla dostluq edə bilərəm, necə insanlarla tutaq ki, yoldaşlıq edə bilərəm və s. Yəni bu, özü üçün müəyyən həqiqətləri müəyyənləşdirir. Və bu həqiqətlər, belə deyək, insanın azadlığı kimi özünü göstərməyə başlayır. Yəni insan bunu öz azadlığı hesab edir və hesab edir ki, bu azadlığından istifadə etmək vasitəsilə dünyanı başa düşməsi mümkündür. Yəni bu şəxsiyyətin formalaşması prosesində baş verən bir belə deyək, məntiqi laddır. İkinci növbədə davamlı olaraq insanın beynində insan üçün cəmiyyətdə müxtəlif obrazların, müxtəlif düşüncələrin dəyişilməsi baş verir, dinamikası baş verir və insan belə deyək, davamlı olaraq hansısa hadisələri yenidən qiymətləndirir, hansısa hadisələrə belə deyək, münasibətini dəyişir və nəhayət üçüncü növbədə yeni düşüncə formalarına keçir, daha konkretləşmiş belə deyək, yəni insan şəxsiyyət kimi formalaşmağa davam edirsə, öz inkişafını dayandırmadan davam edirsə bu yoluna, əlbəttə ki, gecdir o məişət müstəvisindən elmi müstəviyyə, fəlsəfi müstəviyyə, hansısa bir yəni konkret, daha dəqiq, daha belə deyək, konkretləşmiş olan bir bilik sahəsinə keçid edəcəkdir və onun davamlı olaraq nələrisə yenidən qiymətləndirməsinin dinamikası elmi nəzəriyyələrdən birinin üzərində formalaşmasına gətirib çıxaracaq. Məsələn, siyasətlə məşğul olmayan hər hansı bir insan və yaxud da ki, ümumiyyətlə adi bir işçi olan, adi bir ofis işçisi olan və yaxud zavodda, fabrikdə işləyən bir insan, neft qurğunda işləyən insan, yəni öz sosial təcrübəsini ümumiləşdirər ki, nəyə görə tutaq ki, tək mən yox, ətrafımdakı insanlar da bütün cəmiyyətdə belə bir vəziyyətdə yaşayır və nəyə görə burada belə şərtlər var, nəyə görə belə mənəvi dəyərlər var, nəyə görə belə musiqi zövqləri var və s. kimi suallar verir özünə və bu sualların nəticəsində çıxış yolu axtarır ki, görəsən bunu necə aradan qaldırmaq olar və bunların nəticəsində tutaq ki, bir siyasi variantı çıxış yolu kimi görməyə başlayır. Və əvvəlcə tutaq ki, ətrafındakı insanların böyük əksəriyyəti müəyyən bir şəxsə baxırlarsa, yəni müəyyən bir şəxsi siyasi lider kimi qəbul edirlərsə, o da hesab edir ki, bu həqiqətən yəni onun arzuladığı cəmiyyətə gətirib çıxara bilər. Amma əgər fərdi inkişafını davamlı olaraq davam etdirirsə, yəni öz yerləşdirməyə davam etdirirsə, başa düşür ki, tutaq ki, bu böyük əksəriyyətin baxdığı şəxsin heç bir nəzəri fikri yoxdur, yəni danışdığı şeylər cəfəngiyatdır və ona görə də axtarışlarını davam edir, yeni ideyalar axtarır və nəticədə dünya görüşü, yəni dünya haqqında bir təsəvvürü formalaşır ki, başa düşür ki, məhz bu şərtlər baş versə, həqiqətən də onun da həyatında, cəmiyyətin də həyatında onun arzuladığı dəyişikliklərin baş verməsi mümkün ola bilər. Və bunun da bu da yəni bayaq dediyimiz kimi insanla insanın başa düşməsi arasında, anlaması arasında davam edən dialoqun nəticəsində ortaya çıxır. Və bu səviyyələrdən hər birində, yəni birinci o metafiziki səviyyədə, ikinci psixoloji və üçüncü sosial fəlsəfə, sosial müstəvi adlandırma olar bunu. Bu mərhələlərin hər birində insanın şəxsi amili, yəni onun hadisələrə necə yanaşmaq istəməsi və necə yanaşa bilməsi əsas rolu oynayır və insan dünya haqqındakı təsəvvürünü məhz özünün
buna qədər formalaşdırdığı təcrübəsi və bu təcrübədən hansı dərəcədə imtina edə bilməsinlə. Yəni, tutaq ki, insan var ki, 20 il nəyəsə qəbul edir həqiqət üçün və sonra gətirib ona göstərsən ki, indiyə qədər sən səhv bir şeyə düşünmüsən, sən səhv inanmısan. Yəni, bunu göstərirsən, amma yenə də imtina eləmək istəmir. Çünki həyatını 20 ilini buna verib, düşünür ki, mən nədir, buna qədər boş-boş yaşamışam. Amma insan da var ki, 30 il eyni cür düşünüb və başa düşəndə ki, etdiyi adım buna qədər etdikləri səhv olub, səhv şeylərə inanıb, səhv şeyləri həqiqət kimi qəbul edib. Bunun nəticəsində başa düşür ki, bundan sonraki 30-20 də səhv şəkildə yaşamaqdansa, ondansa yəni səhv olan baxışları korrektə edib, düzəldib, düzgün olan baxışlarla əvəzləyib, daha rahat şəkildə yaşamaq olar. Bu dərsin birinci hissəsi, ikinci hissəsi siyasət fəlsəfəsi və politologiya adlanır. Və qeyd etmək lazımdır ki, ümumiyyətlə, bütün siyasi elmlər bu və ya digər, daha doğrusu bütün fəlsəfi bilik formaları və siyasət fəlsəfəsinin özü bu və ya digər dərəcədə siyasət elmlərindən əlaqəlidir. İstər politologiya ilə, istər siyasi iqtisadla, istər siyasi sosiologiya ilə, istər siyasət tarixindən. Yəni, cəmiyyətdə mövzu olan bütün fəlsəfi fikirlərə siyasətin təsiri var. Məsəl üçün, əgər hansısa filosoflar vətənpərvərlik və s. haqqında danışmağa başlayırlarsa, bu onların cəmiyyətdə mövzu olan siyasi abhavanı qiymətləndirməsidir. Yəni, baxır buna, ya buna uyğun olmaq istəyir, ya uyğun olmaq istəmir, ya düşünür ki, bu həqiqət ya deyil və buna bir münasibət bildirir. Yəni, bunun ya fövqündə olur, yəni ondan daha fərqli bir fikir irəli sürür və yaxud da ki, onlar razılaşıb mövcud olan reallığı daha fəlsəfi şəkildə təsvir eləməyə çalışır, yəni əsaslandırmağa çalışır ki, hə, yəni bizim belə vəziyyətdə yaşamağımız yaxşıdır əslində, bunun səbəbləri bundan ibarətdir. Yəni istənilən fəlsəfə, istənilən mədəniyyət də hətta, musiqi belə, incəsənət belə, yəni bütün bunlar siyasətlə əlaqəlidir, siyasi elmlərlə əlaqəlidir və siyasi elm, belə deyək, nəzəri müstəvidə yəni həqiqətin əldə olunmasına xidmət edir və siyasət fəlsəfəsində çalışır ki, siyasətin öyrəndiyi həqiqətləri mənalandırsın. Lakin siyasətin özü siyasət fəlsəfəsinə də təsir edəndə, yəni, tutaq ki, Azərbaycanda 3 dənə siyasət fəlsəfəsindən, 3 nəfər siyasət fəlsəfəsindən məşğul olan adam varsa və onlardan tutaq ki, ikisi əgər siyasi prosesə tabi olursa, konyunkturaya tabi olursa, artıq o 3 nəfərdən ikisi mövcud reallığı həqiqətdə olduğu kimi, yəni həqiqətən olduğu kimi təsvir eləmirsə, onu sadəcə siyasi konyunkturaya uyğun olan şəkildə təsvir etməyə çalışırsa, mənalandırmağa çalışırsa, belə olan təqdirdə təbii ki, iki nəfər çoxluq təşkil etdiyinə görə və insanların böyük əksəriyyəti düşünəndə ki, iki nəfər bir nəfərdən çoxdur, ona görə iki nəfər düz deyirsə, yəqin ki, belədir. Həmin o fikir, yəni nəticədə keçən dəfə demiş ki, insan beyninin məqsədi həqiqətdir. Və həmin o iki nəfər imkan vermir ki, cəmiyyətin böyük əksəriyyəti həmin o həqiqətə nail olsun, onları bu hüquqdan məhrum edir, belə deyək. Və siyasi elmlər öz formalaşmasında, öz inkişafında obyektiv biliklərə və siyasət haqqında formalaşan subyektiv dəyərlərə əsaslanır. Yəni, həm insan beynindən asılı olmayan müxtəlif meyarları əksəriyyətdirir siyasət və eyni zamanda siyasət insanlar üçün olduğuna görə çalışır ki, insanların rifahını və yaxud da ki, insanların necə yaşaya bilməsini nəzərə alsın. Bir dəqiqə bağışlayın, mənə zəng gəlir. Universitetdəndir. Arif, bundan sonra dərs var bizə. Olsun. Nətər bura? Ay. Ay, ay. Ha? Nə deyirdin? Deyirəm, olsun, dərs istəyirsən. Nə dərs et? Bundan sonra diplomatiya. Var, yoxsa yox? Var, var. Sadəcə indi əlaqə saxlayaram, nə üstünə. Görün, müəllim tapılar.
Bir de bu tərcümə şey nə qara? Müəllim notar üstüdür də indi. Asan xidmətlərdə notar üstü var, indi belə də var, tərcümə var. Belə tərcümə edənlər var ya, sərbəst yazanlar. Yerə baxır da indi. Çox yerdə var. Çox yerdə var o. Maraqlanmaq lazımdır. Ya bir dana atarsa girip çıkmak lazım, görmek lazım, söhbət ne deyin? Halim ara gitti. Zeynide cevap ver. Elisa ver. Eliş. Eşidirim. Ağır sen git. Eysa. Gelsen mi altıncı gün? İnşallah. Görüşürüz, sen de altıncı gün. Və qeyd etmək lazım ki, əgər siyasi, yəni siyasi elmlər ümumiyyətlə formalaşması dediyimiz kimi obyektiv və subyektiv amillərin nəzərə alınmasıyla həyata keçirilir və siyasi elmlər ümumiyyətlə siyasətin, cəmiyyətin siyasi təşkilinin hansı formada həyata keçirilməsindən bəhs edirlər, dövlətin və vətəndaş cəmiyyətin bunda hansı rol oynamasından bəhs edirlər, müxtəlif siyasi sistemlərin, eşidə bilirsiniz? Bəli. Müxtəlif siyasi sistemlərin necə yaranması və dağılmasından bəhs edirlər və eyni zamanda siyasətin tərkibində həmçinin müxtəlif siyasi texnologiyaların belə deyək, fəaliyyət mexanizmlərinin və yaxud da ki, özlərinin analizi daxildir. Və siyasət fəlsəfəsi isə belə deyək, insanların buna qədər yaşadıqları tarixi təcrübənin və ideyaların mənalandırılması, ümumiləşdirilməsi, müxtəlif anlayışların izah edilməsi və dəqiqləşdirilməsinə xidmət edir. Və belə deyək, siyasət fəlsəfəsi sual verir ki, hakimiyyətin və hüququn mənasının əsasında nə dayanır? Ağıl mı dayanır? Güc və zorakılıq mı dayanır? İlahi ədalət mi dayanır? Yoxsa insanların birgə, belə deyək, məsuliyyəti mi dayanır? Yəni, burada söhbət ictimai müqavilə nəzəriyyəsindən gedir. İnsanlar yoxsa özlərini dərk edirlər ki, yəni biz müxtəlif hüquqlarımızdan imtina etməliyik ki, dövlət bizi daha yaxşı idarə eləsin. Yəni, bu kimi nüanslar var və belə deyək, siyasət fəlsəfəsinin siyasi elmlər arasında bir ümumiləşdirmə aparsaq, siyasət fəlsəfəsi siyasətin ümumi əsaslarını yəni insan təbiətindən qaynaqlanan, insanın sosial təbiətindən qaynaqlanan, insanın hakimiyyəti gerçəkləşdirməsindən qaynaqlanan ümumi əsaslarla məşğul olur. Siyasət elmləri isə obyektiv biliklərlə, nəzəriyyələrlə və tarixi analizlə məşğul olur. Yəni siz politoloqlar bu üç əsas məsələni, yəni siyasət nəzəriyyələrini öyrənirsiniz, cəmiyyətin obyektiv əsaslarını öyrənirsiniz və tarixi analiz edirsiniz ki, məsələn, Münəvvər xanımın sizə keçdiyi dərs siyasi təlimlər tarixi, məsələn, siyasi analiz xarakteri daşıyır. Siyasət fəlsəfəsi isə ümumiləşdirici xarakteri daşıyır. Yəni, siyasət fəlsəfəsi fəlsəfə və siyasət haqqında elmlərin, yəni politologiyanın kəsişmə nöqtəsində yerləşir və ikisinin ümumiləşmiş xarakterini bu və digər dərəcədə daşıyır. Və əslində, siyasətin özündən siyasi elmlər arasında fərqlər var. Siyasətdə, məsələn, ideyalar haqqında danışılır, siyasət elmlərində nəzəriyyələr haqqında danışılır. Yəni, niyə? Çünki elm bir çox hallarda nəzəri xarakter daşıyır, praktik yox. Siyasətdə praktika var, siyasət elmlərində, yəni politologiyada məsələn, təcrübə var. Siyasətdə texnologiyalar var, siyasi elmlərdə idraş metodları var. Siyasət institutlar təşkilatlanma formaları vasitəsilə, yəni, həyata keçirilir. Siyasət elmləri isə müxtəlif təlimlər, paradigmalar və s. vasitəsilə. Yəni, bu kimi aralarında fərqlər mövcuddur və bu fərqlər vasitəsilə, belə deyək, bu və digər formada siyasət və siyasi elmlər özlərini realizə edirlər. Fəlsəfə isə dediyimiz kimi, bu və digər dərəcədə cəmiyyətin mövcud olan siyasi həyatına refleksiya kimi
formaşı özünü göstərir. Yəni cəmiyyətdə tutaq ki, insanların böyük əksəriyyəti müsəlman, ateist, xristiyan və s. olduğu ölkədə hər hansı bir filosof, yəni əgər düşünürsə ki, yəni əhalinin 2% budistdir, budistlərə xitab eləməklə, budistlərin həyat şəraitini yaxşılaşdırmaqla cəmiyyətin siyasi dəyişilməsinə nail olacaq. Əlbəttə ki, bu məsələn abstrakt bir belə deyək yanaşma olur, absurd bir yanaşma olar və qeyd edə bilərik ki, istənilən halda, yəni fəlsəfə də, mədəniyyət də dediyimiz kimi siyasətdən asılı olaraq dəyişir. Və dərsin sonuncu hissəsi isə nəhayət qeyd etdiyimiz kimi demək, bəhs edir fəlsəfi siyasi diskursun təbiətindən və mahiyyətindən. Diskurs nə deməkdir, bilirsiniz? Diskurs... Müzakirə? Yox. Yox, başqa şey. Qısa şəkildə, belə deyək, müzakirə də demək olar, amma yox. Diskurs düşünmək üsuludur. Yəni, insanlar tutaq ki, yəni düşüncə müstəvisidir, belə deyək, geniş şəkildə düşüncə müstəvisidir. Yəni, insanlar, var misal üçün liberal diskurs. Yəni, insanlar liberal fəlsəfə, siyasətə aid danışdıqları bütün məsələlər liberal diskursun tərkib hissəsidir. Məsələn, kommunizm haqqında danışdıqları kommunist diskursun tərkib hissəsidir və s. Yəni, bu formada deyə bilərik. Və yaxud vətənpərvərlik haqqında danışıqları vətənpərvər diskursunun tərkib hissəsidir. Yəni bu formada, bu kimi formalarda həyata keçirilir, özünü realizə edir. Və diskurs ideyası müəyyən qədər Immanuel Kantın transcendentalizm nəzəriyyəsindən qaynaqlanır. Yəni Kant deyir ki, belə deyək, fəlsəfə baş verənlərə bir refleksiya kimi özünü göstərir. Yəni, insan baş verənlərin nəticəsində özündə yeni təcrübə əldə edir və bu təcrübəni ümumiləşdirir. Yəni, baş verən hər şey bizim beynimizdə yaranan hər şey təcrübələrimiz nəticəsindədir. Və insanlar, belə deyək, fikir bu müstəvisinin strukturunu müşahidə edərək, ondan asılı olaraq, onun faktlarından qidalanaraq bu müstəvidə mövcud olurlar. Yəni, tutaq ki, Azərbaycanda insanların bu əksəriyyəti və yaxud da ki, dövlət damlı olaraq televiziyadan, müxtəlif sosial şəbəkələrdən müəyyən bir ideyanı təbliğ edirsə, propaganda edirsə, insanlar artıq başlayırlar bu diskursa mövcud olmalı. Çünki insanların beyni damlı olaraq bunun təsirinə məruz qalır. Reklamlar, küsəl reklamlarında bunu görür, sosial şəbəkəyə daxil olur bunu görür, televizor açır bunu görür, YouTube açır bunu görür və bu propaganda təbii ki, insan beynində artıq bu insanı məcbur edir ki, bu diskursa düşünsün. Hətta ona qarşı olsa belə, amma onun haqqında fikir insanın beynində müəyyən bir yer tutur. Yəni, reallıqdan qasa bilmir. Və bu, insanın aktiv şəkildə, daha doğrusu pasiv şəkildə baş verənləri dərk etməsi formasında yata keçirir və bunun nəticəsində insan damlı olaraq bu pasiv təzyiqə məruz qalandan sonra artıq aktiv şəkildə insan özü başlayır onun üzərindən danışmağa, yəni insan damlı olaraq bunu eşitdir deyə onun reallığına çevrilir və insan öz reallığını başqa insanlarla danışanda ifadə edir və artıq aktiv iştirakçısına çevrilir bu diskursun. Yəni, pasiv müşahidəçidən aktiv iştirakçıya çevrilə bilir. Və müasir dünyada, yəni xüsusən də propaganda imkanlarının genişliyi imkan yaradır ki, insanlar daha asan şəkildə, belə deyək, müxtəlif təzyiqlərə, yəni təzyiq deyəndə bu fikir təzyiqindən gir söhbət, məruz qalsınlar. Və müasir dünyada həddən artıq çox sayda müxtəlif belə deyək, müasir filosoflar Slavoj Žižek olsun və yaxud da ki Michel Foucault olsun, Ernest Laclau olsun, Chantal Mouffe olsun. Bu filosofların hər biri bu və digər dərəcədə siyasi reallıqları təhlil etməyə çalışmışlar ki, indi mühazirəmizə qısa-qısa şəkildə onların fikirlərini əksərlətdirəcəm ki, yəni nə düşünürlər, məsələn, Slavoj Žižekin fikrinin əsaslarını nə təşkil edir və yaxud da ki, Chantal Mouffe və Ernest Laclau'nun fikirlərinin əsasını təşkil edir. Yəni, bugünkü siyasi təlimlərin əsas nümayəndələri bu insanlardır və onların fikirlərinin əsas hissələrini yəni, mühazirədə qeyd edəcəm ki, əgər istəsəniz, tanış ola biləsiniz. Və qeyd edək ki, yəni, bütün bu təzyiq, bütün bu propaganda ilk növbədə insanın düşüncə qabiliyyətinə təsir edəcək formada həyata getirir və 20-ci əsrin əvvəllərində xüsusən siyasi elmlərdə bir metodoloji böhran yaranır. Yəni artıq o qədər çoxlu sayda modellər var ki, müxtəlif ölçülər, şərhlər mövcuddur ki, bütün bunlar yeni siyasi həllərin tapılmasına çətinlik yaradır və insanlar
özləri müstəqil şəkildə dünyanı mənalandırmağa çalışanda çıxış yolu axtaranda o qədər çoxlu sayda müxtəlif metodlarla, müxtəlif iqtisadi həllərlə, siyasi həllərlə, fəlsəfi yanaşmalarla, müxtəlif dünya görüş formalarla qarşılaşırlar ki, təbii olaraq onların içərisində yəni müxtəlif qanunlar, ideologiyalar, publisistik janrlar və s. içərisində yəni insan özünü itirir və qərar verir ki, ən yaxşısı mən bu siyasətdən filan uzaq durum, onsuz bu çox mürəkkəb bir şeydir və ona görə də özünü bunların kənarına qoyur və siyasətin nəzəriyyəsində də bu mövcuddur. Yəni bu cür çoxlu sayda metodların olması siyasətin nəzəri şəkildə əsaslandırılmasını həyata keçirən insanlar üçün çox ciddi problemlər yaradır. Yəni o qədər çox sayda müxtəlif yanaşmalar var ki, bu yanaşmaları elm şəklində ümumiləşdirib ifadə etməklə bağlı çox böyük problemlər, nöqsanlar ortaya çıxır, formalaşır. Düşünürəm ki, burada yekunlaşdırmaq olar, onsuz dərsimizin də artıq vaxtı sona çatır. Əgər suallarınız varsa danışanlarla bağlı ünvanlayın, yox, əgər yoxdursa mən mühadirəni sizə göndərəndən sonra yaransa, sizdə suallar, həmin sualları mənə ünvanlaya bilərsiniz. Yaxşı, əgər sualınız yoxdursa, elə isə dərsi düşünürəm ki, yekunlaşdırmaq olar. Çox sağ olun diqqətiniz üçün. 5-ci gün seminarda görüşərik. Siz də sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.